Hər bir diyarı cənnət məkan olan Azərbaycanımızın bəzi bölgələri isti yay günlərində hər zaman nəzarətdə olur. Elə ki, gün başımızın üstünü aldı, əlimizə yelpək alıb özümüzü yelləməyə başlayırıq. Baş götürüb getməyə, sərinləməyə, gür sulu, yaşıl meşəli bir yer axtarırıq. O zamanda hələ qışdan yayın dərdini çəkib planlaşdırdığımız rayonlarımıza üst tuturuq. Səyyah da düşünüb daşınıb, dağı arana gətirib, aranı dağa aparıb qərara gəldi ki, elə bir məkandan sizi salamlayaq ki, bəlkə istirahətinizin təşkilində də sizə yardımcı olduq. Desəm ki, bu dəfə bizə öz geniş qoynunda yer ayıran rayonumuz İsmailli oldu, nə deyərsiz? Yəqin deyərsiz ki, səyyah ağzının və istirahətinin dadını bilir. Yaşıllıq, təbiət elə bir aləmdir ki, bu aləmi efir vasitəsilə görsən də, özünü o aləmdə hiss edirsən. Elə isə təklif edirəm, bir saatlığına Bakının səs küyündən istirahətindən ayrılıb, İsmailinin dağlarında, meşələrində gəzək. Bizim vasitəmiz də gözünüzü açıb yumunca, bir göz qırpımında İsmailidə olacaqsınız. Buyurun, qonağımız olun. Bu dəfə də səyyaha öz geniş qucağını İsmailli açdı. 642, 681-ci illərdə Albaniyaya rəhbərliyə edən Cavanşirin Cavanşir qalası. Tarixi kökləri ta Albaniyaya dayanan az saylı xalq apıtların tarixi və qədim folkloru. Dünyada bənzəri olmayan Baskan Kəlağaysını elə dünyaya tanıdan tarixçəsi. İsmailının Sumaxallı kəndində yaşayan ləzgilərin özlərinə məxsus çoban rəqs folkloru. Əsrlər keçməsinə baxmayaraq, İvanovkada yaşayan malakanların öz adətlərinə olan sadiqliyi. Və həyat tərzi bu həftə səyyahın İsmailidən sizə çəkib göstərəcəkləri olacaq. İsmailli rayonu İnzibati rayon kimi 1931-ci ilin noyabr ayında təşkil olunur. Tarixən Şirvan xanlığına daxil olan İsmailli rayonu 1932-ci ildən başlayaraq müstəqil rayon kimi formalaşıb. İsmailidə inzibati binalar olmadığı üçün rayon mərkəzi Baskal kəndinə köçürülür. Baskal 1933-cü ilə kimi rayon mərkəzi olur. 1935-ci ildə Lahıcı şəhər tipli qəsəbə adı verilir. 1959-cu ildə İsmailli kəndinə şəhər tipli qəsəbə, 1967-ci ildə isə İsmailliyə şəhər adı verildi. Son tədqiqatlar göstərir ki, İsmailli kənd sakinlərinin keçmiş yaşayış yerləri 7-8-ci əsrə aid olan Nəzirə qəbirstanlığının yaxınlığında, Nəzirə pirinin cənubunda, Qayız bulağının ətrafında olub. Zaman keçdikcə, kənd sakinləri Nəzirə qəbirstanlığının yanından köçüb, indiki rayonun yerləşdiyi ərazidə məskunlaşmağa başlayıblar. İlk köçənlər və məskunlaşanlar içərisində müdrikliyinə, ağsaqqallığına görə kənd sakinləri arasında böyük nüfuz qazanmış İsmail kişinin adını kəndin adına verirlər. Sonradan kənd böyüyüb Mican kəndi ilə birləşərək İsmailli rayonunun mərkəzini yaradıb. İsmailli adı morfoloji yolla li söz düzəldici şəkilçinin şəxs adına artırılması yolu ilə yaranıb. Yəni İsmail adından İsmailli adı meydana gəlib. Böyük Qafqaz dağlarının cənubunda yerləşən İsmailli rayonu Azərbaycan Respublikasının dağlıq rayonlarından biridir. Rayon şimaldan Quba, cənubdan Kürdəmir və Göyçay, qərbdən Qəbələ, şərqdən Şamaxı və cənub şərqdən Ağsu rayonları ilə həmsərhəddir. Faydalı qazıntılarla zəngin olan İsmailli rayonunda tikinti materialları çınqıl, qum, gil, gillicə və vulkan külü yataqları var. Bundan əlavə, rayon ərazisində yanar şist yataqları, gülabi yataqları, mərmər yataqları və bentonit gilinin bir neçə yatağının olması aşkar olunub. İsmailli rayonu subtropik və qismən də mülayim iqlim qurşağında yerləşir. İqlim ehtiyatları rayon ərazisindən kurort və istirahət məqsədi ilə istifadə olunmasına imkan yaradır. Rayonun iqlim şəraiti ilə əlaqədar olaraq, ərazidə 20 çay, ondan çox göl və su anbarları var. Ərazinin ən böyük çayları Göyçay, Girdiman çay və Ağsu çaylarıdır. İsmailli rayonu bir sıra qədim tarixi mədəniyyət abidələrinə məxsusdur. İlk orta əsrlərin ən möhtəşəm müdafiə tikililərindən biri olan Cavanşir qalası da məhz İsmailinin Talistan kənd ərazisində yerləşir. Bundan əlavə, İsmailli ərazisində olan tarixi və mədəniyyət abidələrindən 11-12-ci əsrlərə aid olan Girdiman qalasını, tarixin hər dövründə inşa edilən məscidlərini, qədim qəbirstanlıqları, Xan qalası, Qız qalası və s. göstərmək olar. İsmailli rayonunun tərkibinə bir şəhər, iki şəhər tipli qəsəbə və 107 kənd daxildir. Bunlardan 42 kənd və iki şəhər tipli qəsəbə dağlıq hissədə yerləşir. İsmailli rayonunun ərazisi 2074 kvadrat kilometr, əhalisinin sayı 80 min nəfər, telefon kodu 178, avtomobil dövlət nömrə nişanı 31, Bakı ilə İsmailli arasındakı məsafə isə 173 kilometrdir.
Hər dəfə rayonlarımızda müxtəlif dövrlərin, müxtəlif hökmdarları tərəfindən tikilən müdafiə qalalarını görəndə düşünürəm ki, görəsən düşməndən əvvəl bu qalanın sahibləri özləri bu qalalara necə çıxıblar? Bu əzəmət göstəricisi olan qalalara ev yiyəsi özü bir yol tapıb çıxa bilməz. O ki, qaldı düşmən olsun. Yəqin nə isə bizim bilmədiyimiz şeylər var. Əbəs yerə nağıllarda bir qalaya 40 qapı qoymurlar ki. Bu qalalardan baş açana kimi adamın başı vallah lap dama dönür. Elə İsmayıllıda 7-ci əsrin qüdrətli hökmdarı Cavanşirin qalasını mənə göstərəndə bir daha bu fikirlər beynimdən gəlib keçdi. Uzaqdan baxanda bu qalaya çıxmaq asan gəlirdi. Amma yaxınlaşdıqca görürsən ki, yox, dağ dağdır, insan da insan. Deyəcəksiniz ki, dağ hara, qala hara. Elə Cavanşir qalası da sanki bir dağı ovub içində özünə bir yer ayırıb. Bir sözlə tarixin şahidi, Cavanşirin arxa dayağı Cavanşir qalası haqqında da məlumatlarımız var. Görün, Cavanşir qalası hökmdarı hansı müharibələrdə, hansı vəziyyətlərdən xilas edib. Axır ki, gəlib, demək olar çatmışıq, qalanın dibindəyik. Haradasa barmağımın ucuna işarə edədiyim, bax, o yüksəklikdədir Cavanşir qalası. İnşallah, hər hansı bir problem olmasa, o yüksəkliyə çıxacaq. Qalaya getmək üçün Talistan kəndinə qədər avtomobillə, kənddən qalaya qədər olan 4 kilometr məsafəni isə piyada və ya atla qət etmək lazımdır. Cavanşir qalasını fəth edənədək bir çox çətinliklərdən keçdik. Ayağımız daşa dəydi, əl qolumuzu da çör-çöp əzdi. Amma yenə də bu dağın suyundan içdik, irəllədik. İrəllədikcə də bu qalanın nəyə görə tikildiyini bir daha yaxından anladıq. Bu qala da igidlərə, ərlərə bir dost olub. Ən çətin anlarında arxasını bu qalaya çevirənlər həqiqətən bir dağa söykəndiklərini hiss ediblər. Keçirməz, çətin sədlərlə dolu olan dağa. Artıq nəfəsimiz tükənmək üzrə idi. Dik yamaca qalxmaq o qədər də asan deyil axı. Elə asan olmayacağını da bilirdik. Amma yenə də irəlilədik. Çünki bu qalada Cavanşirin izi var. Biz bəlkə də şir kimi anında bu dağa dırmana bilmədik. Amma asta-asta suyundan içə-içə qalxmağa çalışdıq. Biz ki, bura düşmənçiliyə gəlməmişik, tək məqsədimiz vardı. O da bu qalanı sizə yaxından tanıtmaq. Oh, nəfəsim kəsildi. Amma neçə təpə, neçə çay keçdim. Hardasa nə az, nə çox. Düz 4 kilometr piyada dırmanaraq, nəhayət gəlib çıxdıq möhtəşəm Cavanşir hökmdarın qalasına. Düzdür. Biz bu uzun yolun hamısını görüntüləyə bilmədik. Amma az da olsa bəzi məqamları çəkib sizə göstərə bildik ki, Cavanşir qalası nə qədər yüksəklikdə bax bu məkanda yerləşir. Allaha şükür gəlib çatdıq axır ki. Bu da möhtəşəm məşhur Cavanşir qalası. Qafqaz Albaniyasında Mehranilər sülaləsinin hakimiyyəti dövründə hökmdar Cavanşir tərəfindən tikdirilən qala onun adını daşıyır. Qalanın inzibati mərkəz kimi istifadə olunduğu güman edilir. Qala İsmayıllı rayonunun Talistan kəndindən 4 kilometr şimalda Ağca çayın sağ sahilində yerləşir. Əsas hissə iç qaladan ibarətdir. Əsas hissənin cənub divarlarının qalınlığı 2 metr, hündürlüyü isə 10 metrdən çoxdur. Düzgün olmayan çox bucaqlı ilə iç qala dağın ən hündür yerində tikilmişdir. Qalanın şimal qurtaracağında eni 2 metr, uzunluğu isə 50 metr olan divar çıxıntı var. Divar silindirvari bürclə tamamlanır. Müdafiə istehkamıdır. Qaladan təqribən 7 kilometr məsafədə yerləşən Qız qalasına yeraltı yolun olması güman edilir. Qalanın həyətində heç yanda tapılmayan nadir güllər və bəzək ağacları bitir. Qalanın qərb divarları sürüşmə nəticəsində uçub dağılmışdır. Sahəsi təqribən 2 hektardır. Qalada diametri 8 metrə çatan
6 bürc var. Mehranilər sülaləsinin hakimiyyəti Girdiman vilayətində yaranmışdır. Lakin ərazisində Girdiman dövləti və Cavanşirin adı ilə bağlı tarixi abidənin və coğrafi adın olması deməyə əsas verir ki, Girdiman knyazlığı ilə İsmaili ərazisində yaranmışdır. Girdiman knyazlığını Sabir türklərindən olan Mehranilər sülaləsinə məxsus hökmdarlar idarə etmişlər. Onlar zaman keçdikcə öz hakimiyyətlərini möhkəmləndirmiş və bütün Albaniyaya yayılmışlar. Girdiman vilayəti yenə də iqtisadi və siyasi baxımdan əhəmiyyətini saxlamışdır. 642-681-ci illərdə Albaniya hökmdarı olmuş tədbirli dövlət xadimi Cavanşir diplomatik və sərkərdəlik bacarığı ilə dövlətin müstəqilliyini qoruyub saxlamışdır. Qalaya gedən yolun üstündə Səngər yeri adlı kiçik düzənlik vardır. Bu yerin xüsusiyyətindən və adından məlum olur ki, qalaya olan hücumların qarşısı burada alınıb. Burada ciddi müqavimətlə qarşılaşan, xeyli qüvvə itirən düşmən qalaya hücumu tam gücü ilə davam etdirə bilməyib. Qalaya giriş yalnız cənub tərəfdən olmuşdur. Burada eni 2,5 metr olan darvaza yeri aydın görünür. Cənub divarlar daha möhkəm olmuşdur. Divarların üstündə bir-birindən təxminən yarım metr aralı daraqvari dişlər olmuşdur. Qala divarlarını möhkəmləndirmək məqsədi ilə bürclər tikilmişdir. Bürclər cənub tərəfdə dördkünc, digər tərəfdə isə dairəvi formadadır. Onların bəzilərinin diametri 8 metrə çatır. Qüdrətli müdafiə istehkamı olan Cavanşir qalası qala və narınqala adlanan iç qaladan ibarətdir. İç qala qalanın şimal hissəsindədir. İç qalanın divarları daha çox dağıntıya məruz qalmışdır. Bir çox yerlərdə onun yalnız bünövrəsi qalmışdır. Qalanın şimal qurtaracağında baş müşahidə məntəqəsi yerləşir. Oradan səngər yeri və ümumiyyətlə qalaya gələn yollar aydın görünür. Qalanın şimal-şərq tərəfində gizli yol olmuşdur. Bu da uzun çəkən mühasirə zamanı qalanın xarici aləmlə əlaqə saxlamasına imkan verirdi. Gizli yol olan tərəfdən qalaya hücum üçün heç bir imkan yox imiş. Ümumilikdə qala üçün seçilən yer müdafiə baxımından idealdır. Oraya çox böyük qüvvə ilə hücum etmək mümkün deyil. Oraya olan hücumların qarşısını almaq üçün çox da böyük qüvvəyə ehtiyac olmamışdır. Cavanşir qalası sonrakı əsrlərdə də müdafiə əhəmiyyətini qoruyub saxlamışdır. Çox güman ki, qalanı heç vaxt düşmən qüvvələr ələ keçirə bilməyib. Qalada döyüş zamanı olan dağıntı izlərinə də rast gəlmək olmur. Qala böyük dağıntılara məruz qaldığından, orada müəyyən bərpa işlərinə də böyük ehtiyac var. Cavanşir qalası bütün respublika səviyyəsində diqqət mərkəzində saxlanılan tarixi abidələrimizdən olmağa layiqdir. Bütün bunlara baxmayaraq, hələ də Cavanşir qalasının öyrənilməsini qənaətləndirici saymaq olmaz. Bu qala hələ də tariximizin neçə-neçə sirlərini özündə saxlayır. Azərbaycanımızın füsunkar bölgələrini gəzərkən yalnız təbiəti deyil, qonaq düşəcəyiniz ailələri də sizə tanıtmağa çalışırıq. Ola bilsin ki, nə vaxtsa yolunuz İsmailidən düşəndə bir Haput ailəsinə qonaq oldunuz. Əgər indiyədək Haput adını eşitməyən olubsa, indi əhatəli olaraq bizdən eşidər. Onları bizdən nə fərqləndirir? Ümumiyyətlə, nə isə fərqləndirirmi? Hansısa adət-ənənələrinin daşıyıcısı və qoruyucusudurlar? Qapılarına qonaq düşənləri nələrə qonaq edirlər? Bütün bunlara aydınlıq gətirmək üçün ilk olaraq elə biz özümüz bir Haput ailəsinin qapısını döydük. Bizi qonaq etdilər, biz də sizi qiyabi də olsa öz söhbətimizə dəvət edirik. Molla İsaqlı kəndi rayon mərkəzindən 50 km məsafədə yerləşir. Ərazisi 2000 hektar, əhalisi 1100 nəfərdir. Molla İsaqlı kənd sakini Haput İldırım Məsimoğlunun uzun müddət apardığı tədqiqatlar nəticəsində qələmə aldığı kitabındakı Haputların tarixi belə qeyd olunur. Haputlular Qafqaz mənşəli, Qafqaz xalqlarının Naxdağıstan qrupunun Şaxdağ yarım qrupuna aid bir xalqdır. 7-ci əsrə kimi özlərini Her adlandıran bu xalqın Gürcüstan və Azərbaycan sərhəddində Hereti dövləti mövcud olub. Müasir dövrdə bu xalq etnik qrup şəklində İsmaili rayonunun Molla İsaqlı və Hacı Hətəmli kəndlərində, Quba rayonunun Haput kəndində, Xaçmazın bir sıra kəndlərində məskunlaşıblar. Sözün düzü, uzun müddətli asimilasiya şəraitində Haputlular artıq öz milli ənənələri, məişət adətləri və ziyalları ilə çoxdan türkləşiblər. Onlar yalnız məişət daxilində dili qoruyub saxlaya biliblər. Haput dili
Qafqaz dil ailəsinin Naxtdağıstan qrupunun Ləzgi qrupuna aiddir. Xülasə, Haputlar Azərbaycan ərazisində ta qədimdən yaşayırlar. Müasir dövrdə isə əsasən Qubanın Haput kəndində, İsmailinin Molla İsaqlı və Hacı Hətəmli kəndində sırf bu dildə danışan yek cins əhali kimi qalmaqdadırlar. Bismillahirrahmanirrahim. Mən İsmailov Cahanşah oğlu, 1938-ci ildə İsmail rayonunun həmən bu Molla İsaqlı kəndində anadolu olmuşam. Molla İsaqlı kəndi İsmail rayonunun ən ucqar kəndlərindən biri olub, əhalisi Haputlardan ibarətdir. Haput da qədim Arbad tayfalarından qalma xalqdır. Baxmayaraq biz qədim Albanlardan qalan etnik qrupuq, amma biz özümüzü Azərbaycanlardan ayrı hiss eləmirik. Biz həmişə onlarla doğma olub, qaynayıb qarışmışıq, bir yerdə çalışmışıq, işləyirik. Bizim kəndimizin qədim tarixi var. 250-260 ilə qədər, deməli, burada son məskunlaşan insanların, deməli, tarixi var. Ondan əvvəlki tariximiz isə qədim albanlardan qalma, yalnız qəbir daşlarından bilirik. Elə qəbir daşları var ki, onların ağırlığı 1 ton, ton yarımdır. Hələ onu vaxtı ilə dağlara götürüb çıxardan o insanlar gör nə qədər əzəmətli, qüvvətli olublar. Və bizim insanlar da çox həddindən artıq işləyən, ailə canlı, dost canlı insanlardır. Biz təriqətimizə görə də müsəlmanıq. 868-80-ci illərdə Ərəb imperiyasının gəlib Azərbaycan, Şimali Qafqaza gəlişindən sonra bir xristianlığı ləğv eləyərək İslamı qəbul eləmişik, ondan da bəri İslam dininə qulluq eləyirik, təmiz də müsəlmanıq. Məşğuliyyətimiz də maldarlıqdır, taxılçılıqdır. İntellekt sahəsində də bizim çoxlu-çoxlu savadlı şəxslərimiz olub və hal-hazırda da var. Şəxsən Baba Vəziroğlu Respublikamızda tanınan əməkdar mədəniyyət keçidir. Bu kəndin məhsuludur, bu kəndin yetişdirməsidir. Biz ümumiyyətlə heç bir şeydən narazı, nə devlətdən, nə heç bir şeydən narazılığımız yoxdur. Çox gözəl Azərbaycan xalqının tərkibində firavan yaşayırıq. Ancaq çox təəccüb eləyirik ki, Xəzər televiziyasının əməkdaşları heç biz inanmazdıq ki, bizim kəndə gəlib bizdən də İntervyu götürə və bizi də yad eləyib çəkələr. Bu səyyah qrupu, səyyah, başda Səbuhi qardaş, Səbuhi bəla olmaq şərti ilə çox xeyirli, xeyrxah iş görürlər. O, bizim bu həmən səyyahla bizi dünyada tanıtırırlar. Bəlkə də heç Haput deyilən, Molla İsaqlı deyilən elə bir Azərbaycanda elə bir yer yoxdur ki, bunları tanıya, amma həmən sizin çəkdiyiniz bu verilişlə Azərbaycanın çox yerində tanıyacaqlar. Mən özüm də İsmaili rayonunun həmən Molla İsaqlı kəndində anadan olmuş İsmailov Cahan Şah oğluyam. Bizim bu bütün kətdə yaşayanlar hamısı etnik Haputdur. Tək-tək arvad qohumları kənardan gəlmədi, qalanları hamısı Haputdur. Hamısı da 7 yaşına kimi uşaqlarımız Haput dilində danışır. Amma mən şəxsən nəvələrimi o dili öyrətməmişəm, qoruyub saxlayırıq, düzdür. Azərbaycan dilini öyrətmişik ki, heç olmasa bir yerə gedəndə şaşmasınlar, intellekt səviyyələri, dil ləhcələri yaxşı olsun deyə. Bizim özümüzün də ayrıca folklor qrupumuz var. Həmən folklor qrupu da qədim Haput dilində olan qoşmaları, nəğmələri, şərqiləri və adət-ənələləri təbliğ eləyirlər. Bizdə də qədim adət-ənələri ancaq toxuculuq olub, dediyim bayaq qoyunçuluq, maldarlıq olub, son zamanlar üzümçülük olub. Mən nə qədər ki burada danışdım, dedim bu qədər nəvə nəticələrim var, evladlarım var, ancaq tək mənim yox, yanımda olan həyatın yoldaşım Nazilə, Çərkəz qızının ikimizin bilgə istehsal edədiyimiz məhsuldur. Onların, bizim
Nikahdan, izdivacdan gətirdiyimiz barımızdır bu evlatlar. Mən bütün o evladlara, bütün o cavanlara mənim kimi 51 illik ailə həyatı arzulayıram. Çoxlu nəvə nəticə arzulayıram. Oğul uşaq arzulayıram. O da mən də 72 yaşındayıq. Eyni yaşdayıq. Bu qucağında olan da son 5-lik nəvəmizdir. Səbihi qardaş, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Bu bizim kəndə. Allah sağlı kəndinə. Deyək ki, Allahdan dua eləyirəm ki, Allahın nəzəri olsun üstümüzə. Ailəmizlə həmişə xoş... Güzaran keçirdəsiniz, bizim kimi uzun ömürlü. Hə, uzun ömürlü. Bəli. 100 yaş, 120 yaş yaşayırsınız. Ailəmizlə bir yerdə. Hə. Xoş apıdəmin, safı apıdəmin, Allahca nəzəri şiyarlıq. Sizə şəxsən Xəzər Telesudu deyəsəna, Sabuhi başda qardaş olmaqla sizə çox dərin minnətdarlığımızı bildiririk ki, zəhmət çəkib Molla Saxlı kəndinə gəlməsiniz, bizi yad eləmişsiniz. Allah sizi var eləsin. Və hapı dilində deyirəm, ye kuma xoş apkırcevin. Sağ olun və salam aleykum və rəhmətullahu və bərəkatuhu. Hətta kəndin gənc şairi Elsəvər Məsim yazdığı şeirində öz kəndinin təsvirini belə qələmə alıb. Demirəm hər kənddən gözəldir bu kənd, ancaq yosun ətirli bir qayası var. Dünyada hər kənddən əzəldir bu kənd, səsli qaya adlanan bir qayası var. Qulançar yetişər hər yaz gələndə, bu qərib kəndin də öz dünyası var. Heç kəs bu dünyada nakam yaşamır, hər ömrün ötəri bir sevdası var. Göyəzən dağına bənzər şıxdərə, şıxdərədən də uca bir qayası var. Qədim Alban diyarıdır bu diyar, ürəkdə gizlənən bir rüyası var. Demirəm hər kənddən gözəldir bu kənd, ancaq yosun ətirli bir qayası var. İnsan nəfəsini duruldur bu kənd, qəlbə ruh gətirən dağ havası var. Bunu çıkar et ahure, lay lay ceba, lay lay lay. Bunu çıkar et ahure,
Bax belə, tanıdınızmı Habadlıları? Bir kəsin ki, şax damarından Azərbaycanlı qanı axa, o mütləq nədəsə vətənpərvərliyini biruzə verməlidir. Elə Habadlıların ifa etdiyi istər mahnılarında, istərsə də şeirlərində bu hissi duymaq çətin olmadı. Azərbaycan, Ceyranım, Laylamız və s. və ilaxır. Yalnız tarixi məkanlar, tarixi abidələr deyil, elə tarixə canlı şahidlər də bizim üçün dəyərlidir. Dəyər demişkən, İsmailidə bugünə dək qorunub saxlanılan daha bir dəyərimiz var. Bir anlıq təsəvvür edin ki, istər şəhərdə, istərsə də kənddə hər kəs milli geyimdədir. Əyinlərində milli ornamentli paltarlar, başlarında da kəlağayı. Eyni ilə keçmişdəki kimi, dörd tərəfə döndükcə kəlağaylı, örpəkli analarımızı, nənələrimizi görürük. Təsəvvür etməkdən belə doymaq olmur. Düzdür, milli geyimlərə üstünlük verənlərə az-az rast gəlmək olur. Amma hələ də baş örtüyünü, kəlağayları qoruyub saxlayan analarımız, nənələrimiz var. Bəlkə də istifadə etmirik. Amma rəngarəng, naxışlı kəlağaylara baxanda gözümüzü çəkə bilmədiyimiz bu əl işlərinin necə ərsəyə gəldiyi haqqında heç düşünmüsünüz? Əvvəl mənə də çox sadə gəlirdi. Ta ki, çəkib gözlərimizlə görməyənə dək. Həqiqətən bu əziyyətdir, amma bu əziyyətə qiymət olaraq onu başımızın üstündə gəzdiririk. Baskal kəndi rayon mərkəzindən 25 km məsafədə yerləşir. Əhalisi 1500 nəfərdir. Baskal təmiz türk sözüdür. Bir neçə məna yozumu var. Qala, baş, qala qur, yataq, ucald. Başqal, basqal. Birinci və axırıncı mənaları sözün etnoloji kökü üçün daha inandırıcıdır. Xüsusilə buradakı bas və qal feil dilimizin lüğət tərkibinin bünövrə daşlarındandır. Baskal tarixən ticarət və sənətkarlıq mərkəzlərindən biri olub. Əhalinin hamısı əsasən toxuculuqla məşğul olmuşdur. Sənətkarlar yurdunun zərif kəlağayısı Qonovuzu dünya şöhrəti qazanmış, xarici bazarlarda özünə məxsus yer tutmuşdur. 1862-ci ildə Azərbaycan ilk dəfə Londonda keçirilən ümumdünya sərgisində iştirak etmişdir. Həmin sərgidə Baskallı toxucu Nəsir Əbdüləziz oğlu nümayiş etdirdiyi nəfis kəlağayıya və zərif qonovuz parçaya görə gümüş medal və xüsusi diplomla mükafatlandırılmışdır. Salam eləkim. Hər vaxtınız xeyir olsun. Baskala, İsmailiyə. Sağ ol eləkim. İşiniz irəli, işiniz avand olsun. Baskal kəlağayısı deyib gəlmişəm. Sağ qədim zamanlardan. Bu baskal deyəndə kələyəği, kələyəği diləndə baskal. O vaxtı bu kələyəğini biz əl dəzgahlarında hər bir evdə istehsal olunurdu, boyanırdı, birbaş xarici ölkələrə gedirdi. Hətta 1005-ci ildə Əzizə Cəfərzadənin romanında Şah İsmail Xətainin Şamaxıya, Şirvana gələndə orada qırmızı başlara baskaldan kələyəği toxunub, boyanıb gedibdi. Bunu Nizami Gəncəvinin də əsərlərində, bu kələyəği haqqında 7 gözəl əsərində çox qeyd olunubdur. Çox qədim vaxtdan... Yəni bu baskal kələyəğisidir. Bəli, baskal kələyəğisidir. Burada hər bir evdə bunu o vaxtı balacadan tutmuş böyüyəcən hamısı bu sənəti bilirdi. Toxumasın, ipəyin açılması, naxışın qoyulması. İndi bu usta, hamısın, bu usta nə edir bu usta? Bu naxış qoymadı. Bu kələyəği bu cür toxunur, gəlir. Bu xam kələğayıdır. Xam kələğayıdır, bəli. Yəni bu demək ki, kələğayı sexindən çıxan, hörülmüş xam kələğayıdır. Toxunmuş xam kələğayıdır. Bu orada pişirilir. Amma tam kələğayı kimi, ipək kimi, yəni belə yumşaq deyil, yumşaq bu coddur. Deyil, coddur, bu xamdır da, bişmir. O necə baramadan açılıb ipək, ondan da toxunubdur bu. Bu bişməsə, bu rəng götürmür. Bu indi tiyanda orada usta qadir. Xüsusi qazanlarda pişirirsiniz. Qazanlarda ustamız qadir pişirir bunu. Pişirəndən sonra nə hala gəlir bu? Bu yumşalır. Belə bir şey. Bu elə hala gəlir, o rəngi götürür, naxışı qəbul eləyir. Usta yorulmayasan. Çox sağ ol. Adı öyrənmək olar? Bəli. Adım Abbas Əlidir. Abbas Əli. Bəli. Abbas Əli usta, neçə ildir bax bu bişmiş kələğaylara naxış vurursan? Çoxdan, 30 il olar. Maşallah, maşallah. Bunların hamısını bizə anlat. Bu tavadır, bunun içində yağ olur. Nə yağı? Bu, kanifordan, şamdan hazır olmuş yağdır. Nədən? Kanifor, bir də parafin, bir də kanifor. Qanifor bir də solidol, qarışdırırıq bunları. Aha, burada qızdırırsınız. Bəli, bu yağı hazır edir yəni. Mən orada baxırıb görürəm, onun altı da yanır. Altı da yanır, qaz da altında
Əriyir, bu hala gəlir, siz də qəlbi götürürsünüz. Basma sənə, sizə ha, qalib deyirik buna. Bu qəlbə baxın bir dənə hələ. Bu deməli, bu qəlbin, bu formanın adı nədir? Bu forma dağdır da. Dağdır, bax, bunların içində istiyan boyan düşəndə bu günəşdir, dağın arasından çıxır. Bunun formanında bizə tarifi çox qədimdir da. Çox qədim də deyildi. Demək, Mustafa xan o vaxt Rusiya, Azərbaycanı işğal edəndə bu Şamaxı xanlığı ki var, köçüb çıxıblar, da Fit dağı deyilən dağı var, təpəliyik. Ora köçüblər. Bu da elə o vaxtdan, bu da elə olan simvol, dağların arasından günəş çıxır. Dağların arasından günəş çıxır. Yani. Siz də onu Kəlağaya həkk edirsiniz. Yəni bu kənarlıqdır da, Kəlağayın kənarlığıdır. Bu Kəlağayının kənarlığından sonra başqa hansı naxışlar vurulur? Sonra şah vurulacaq, bax onun formada. Haa, bu. Bu butadır da. Böyük butadır, ha. Böyük butaya deməli şah deyirlər. Şah deyirlər, ha. Boyama diliyinə. Puta budur. Puta budur. Ha, xoşbaxlıq rəmzi. Xoşbaxlıq rəmzi. Puta. Puta verirlər. Baba olanın xoşbaxlıq rəmzidir. Bu özündə Mudar sünkası çox qədimdir. Bu sünkası ki var. Bir 300 il bəlkə də olar. 300 il. Ha, bəli, olar. Yəni bu, çünki bunun bu biz hansı tarixi? Şey, bəli, bu formanı biz hansı ki qəlibdən götürmüşük? Bizdə Seyid var. Yavar ağa da. Yavar müəllim. Və ondadır, onun ulu babasına qalmadı bu. Bax, mənə maraqlıdır ki, Basqal Kələyağası Azərbaycanda şöhrət qazanıb. Dünyada necə? Dünyada da 1862-ci ildə Londonda gümüş medal alıb, diplomlar alıbdı. Basqalın Kələyağısı. O vaxtdan bu bilirsən burada tacirlər olubdu. Basqalda tacirlər olub, bu sənədlə məşğul olub, bir ucu bunun Avropa ölkələrinə aparıb. Sərgilərdə iştirak edibdi. Hətta Hindistana, Ərəbistana, bizim qonşu Türkmənistana. Sırf Basqal Kələğayları ixrac olunub. Hətta demək olar bu kələğinin harada istehsal olubsa onun başında Basqallı durubdu. Məsəl üçün, Marıda bu vaxtı isə buraxılıb Basqallı. Səmədqəndə buraxılıbdı, Basqallı olubdu. Bizim Gəncədə, Yevlaxda, hamısında bunun duran Basqallı olubdu. Yavaş yavaş böyük şah naxışı vurulur. Tam bitəndən sonra həm biz də görəcəyik, həm siz də görəcəksiniz canlı-canlı Kəlağayı necə boyanır, necə hazır hala gəlir və satışa analarımıza, bacılarımıza təqdim olunur. Hələ ki, naxışdayıq. Usta, bu naxışın adı nədir? Bu medaxildir. Bu medaxil özü yeti deməkdir. Da. Bu dərhal da quruyur bu məhlul deyəsən, yağ. Tez donur. Tez də quruyur. Usta, bu nə naxışıdır? Bu göbəy deyirlər, köynə qədim deyirlər, xonçadır da. Kələğayının göbəyi, yəni xonça. Hə, bəli. Buralarında da bir şey olacaq, yoxsa? Usta, bu da deyəsən butadır da. Butadır, bax xoşdur. Xoşbaxlıq rəmzi, əsl baxdır. Xoşbaxlıq rəmzi. Bu bütün Kəlağayda yer almalıdır. Bax indi bu Kəlağayda bax. 1 2 3 4 5 6. 6 dənə bura qəlib getdi. Neçə qəlib var ümumiyyətlə? 200 dənə olar da. 200 dənə.
Hazırdır bu. Gel tut bu tarafından. Heh. Tamaşaçılar da görsün. Hele ki bakın, nakışlama prosesi bu formada bitmiş oldu. Bu kəlağay eyni anda boyama sexinə gedəcək. Boyandıqdan sonra da hansı rəngə boyandıqdan sonra da sərilir, hə Nizami bəy? Qurudulur. Artıq kəlağayı hazır deməkdir. Gedəkmi boya sexinə? Abbasəli usta kəlağayını naxışladıqdan sonra qocaman, dədə babasının sənətini hələ də davam etdirən 73 yaşlı Qadir ustaya təhvil verdi. Deməli, kəlağayı 10-15 dəqiqə boyada qaldıqdan sonra boyadan çıxardılaraq kənarda 24 saat saxlanılır. Sən Allah, yəni üstündən bir gün keçməlidir. Mən də biləm 5-10 dəqiqəlik bir işdir. Onu da niyə? Onun da bir mənası var da, o gələ möhkəm, o zəydi burada, zəydi var da, möhkəmləşəyir, tökülməyir. Ay, sağ ol. Tutar, möhkəm tutar. Naxışlarını? Naxışlarını yox, rəngi. Ha, rəngi, ha. Babı, abı var, ha. Babı deyib, abı rəngilərindən qalxacaq. Bax, bu qarmaqarışıq rəngdə gördüyünüz naxışlar ən sonda ağ rəngə çevrilir. Kəlağayı 24 saat qaldıqdan sonra Qadir usta şəxsən əli ilə xüsusi qazanlarda isti suda sabun və sola ilə kəlağayını yuyur. Kəlağayı ipə sərilir və tam quruduqdan sonra sarağan ağacından alınan soğanı rənglə naxışların arası xallarla bəzədilir. Soruşa bilərsiniz, boyandıqdan sonra kəlağayı niyə yuyulur? Qadir usta buna da belə cavab verir. Yumasan olmaz? Yumasın, yox. Niyə, nə olar ki onda? Ona görə irə götürməz, darihara yağlıdır üstü. Bu yağlar təmizlənirmi? Aha. Təmiz kələqi qalır. Necə bu bişmiş kələqi var ya təmiz. Aha. Elən şey qalır. Əl yağlı olsa, bu balaca yağlı olsa, irə götürməz. Qart olar da? Götürməz, rəng götürməz. Bax belə, Qadir usta dediyi kimi kələqayını boyaqdan çıxarıb, kənara qoyaraq gözləməyə qoyur. Kaş ki, digər mərhələləri də çəkib göstərə bilsəydik. Mən belə anladım ki, Nizami əlim, Qadir usta olmasa kəlağayı heç nə? Bəli, hal-hazırda Baskalda bu sənədi yaşadan, bu boyaq işin Qadir usta qədər bilən yoxdur. Demək, Qadir usta bu sənəti eləməsə, bu kələqiyə son qoyulur. Deməli, hörmətli tamaşaçılar, elə Qadir ustanın yanında, Nizami müəllimin yanında, hansı ki bu sənətə sahib çıxırlar, bugün Baskalda, yəni İsmailinin Baskal kəndində 21-ci əsrdə, yəni hardasa 1800-cü illərdə ta bu işə başlanmış, kələqayı mədəniyyətinə başlanmış Baskalda hələ də bu 21-ci əsrdə davam eləyir. Maşallah. Amma Abbasəli usta bir söz dedi, bunu Qadir usta da dedi ki, həqiqətən bugün kələqayıya tələbat yoxdur o qədər də. Çünki bu sənət batıb gedirdi, yenə də bax bu fədakar insanların sayəsində bu sənət bir daha dirçəldi. Mən ana bacılarımıza, o gözəl analarımıza, qadınlarımıza deyirəm ki, yenə kələqayıya müraciət eləsinlər. Çünki həqiqətən də bu bizim nənələrimizin yaraşığıdır, örpəyidir. Çünki bu Azərbaycanın tarixidir. Söhbət kələqaydan gedir. Sizi deyə bilmərəm, amma naxışın vurulmasına baxdıqca mikrofonu qoyub elə o gözəl naxışları özündə daşıyan qəlibləri əlimə götürmək istədim. Butalar, dağlar, xoşbəxtlik butası. Görün, adi kələqayı deyib əlimizə aldığımız bu baş örtüyü özündə nə qədər mənalar daşıyır. Bu işin əziyyətini çəkənlərə bir daha əlinizə, ürəyinizə, gözünüzə sağlıq deyirik. Səbriniz və naxışınız bol olsun. Baskal Kəlağayı Mərkəzinin açılmasında əsas təşəbbüskarlar Rəna xanım İbrahimbəyovaya və Cəlil Tariverdiyevə halal olsun deyirəm. Əziyyət çəkmək onlardan, dəyər vermək də bizdən. İşiniz xeyirli və bol olsun. Gəlib çatdıq Sumağallı kəndinə.
Sumağallı kəndi rayon mərkəzindən 18 kilometr məsafədə yerləşir. Əhalisi 450-500 nəfərdir. Əhalinin əksəriyyəti ləzgidir. Kəndin adı fitotoponim kimi formalaşmışdır. Ərazidə bitən sumaq bitkisinin adından götürülüb. Lakin yaşlı kənd sakinlərinin dediklərinə görə vaxtı ilə İsmaili bölgəsinə köçüb gəlmiş Sumağa tayfasının adından formalaşmışdır. Sumağallı toponiminin formalaşmasında ikinci fikir daha düzgün və məqsədə uyğundur. Çünki yer adlarının əksəriyyəti tayfanın adı ilə adlandırılmışdır. Yəqin toylarda dəfələrlə sifariş verib, oynayıb-oynayıb tozumuzu tökdüyümüz ləzginkanı yaxşı tanıdınız. İsmailidə bu rəqsi bizə İsmaili ləzgilərinin qədim folklor oyunu çoban rəqsi kimi təqdim etdilər. Halaldır valla, bax belə oynayarlar. Ləzginkanı oynayanda cəmaat ağzındakı loxmanı udmayıb, sənə ayağına tamaşa etmədisə ləzzəti olmaz. Yenə də ləzgi balalarına halaldır deyirəm.
Rayonlarımıza gedəndə harda yaşıl, mavi darvaza, hasar, bu rənglərlə dörd divarda rənglənmiş topa evlər görsəniz, yəqin təxmin edərsiniz ki, bu evlər kimə məxsusdur. Təbii ki, bayaq dediklərimizlə ətrafdakılardan fərqlənməyi bacaran malakanlara. Yalnız evləri ilə deyil, təmiz küçələri, geyimləri, xarici görünüşləri, adət-ənələri ilə malakanlar hər kəsdən fərqlənməyi bacarıblar. Əgər xatırlayırsınızsa, malakanlar haqqında rəvayət olunan məlumatları sizə çatdırmışdıq. Qısaca xatırlatsaq, belə nəql olunurdu ki, malakanlara bu adı ruslar verib. Yəni, rus dilində malako, süd, malakan isə süd içən deməkdir. İvanovka kəndi rayon mərkəzindən 12 kilometr məsafədə yerləşir. Əhalisi 3170 nəfər olmaqla 2000 rus, 550-si ləzgi, 620-si isə digər millət mənsubları yaşayır. Keçmiş adı Nəftəran olmuşdur. Əsasən bu yaşayış massivində malakanlar, ləzgilər və azərbaycanlılar yaşayırlar. Toponim köçürmə kampaniyasına başçılıq edən rus polkovniki İvanovun adı ilə bağlıdır. Malakanlar Rusiyada dini təriqətlərdən biri Duxaborlar, Mennonilər, Parslar, Amişlər, Maronilər kimi xüsusi icmadır. Mənşəyi dini və ada haqqında müxtəlif fikirlər söylənilir. Bir fərziyyəyə görə 18-ci əsrin sonunda Tambov quberniyasında təşəkkül tapmış, sonralar ölkənin digər rayonlarına yayılmışlar. Malakan o kəsdir ki, süd kimi pak sözlərlə qidalanır. Təriqətin adı da buradan əmələ gəlmişdir. Bir gümana görə də əcdadları 18-ci əsrin axırlarında Həştərxan yaxınlığındakı Maloşniya Vodu çayının sahillərinə sürgün edilmiş, adı da bu çaydan götürülmüşdür. Bir ehtimal da budur ki, pravoslavlardan fərqli olaraq pəhriz müddətində süddən istifadə etdikləri üçün malakan adlanıblar. Bunların hansı doğrudur? Kimdir malakanlar? Kaliforniya malakanlarından biri öz ailəsi və malakançılıq barədə yazdığı kitabda məhz üçüncü fikrə şərik çıxır. Onun daha əsaslı olduğunu müxtəlif tarixi mənbələrlə, o cümlədən arxiv mənbələri ilə düz gəldiyini göstərir. Axı, malakan istilahi Maloşniya Vodya sürgündən qabaq yaranmışdır və Pravoslav kilsəsinin Tambov arxivində saxlanılan 16-cı əsrə aid sənədlərdə adı çəkilən düşmənlər o zaman və o yerdə yalnız malakanlar ola bilərdi. Deməli, malakan icmaları burada pravoslavlardan çox-çox əvvəl mövcud idi və beləliklə onların tarixi daha qədimdir. Bir sözlə, malakanlar Azərbaycana 19-cu əsrin əvvəllərində sürgün edilmişlər. Malakanların tarixini biraz da İsmaili malakanlarından öyrənməyə çalışdıq. Ona görə də onlara qulaq qonaq olduq. Görək bu malakanları Gədəbəydə Saratovqada gördüyümüz malakanlardan fərqləndirən bir amil varmı, yoxmu deyə. İsmaili rayon mərkəzindən düz 12 kilometr uzaqlıqda yerləşən İvanovka kəndindəyik. Və biz İvanovka kəndində bu axsaqqalları axtarıb tapdıq. Biraz bu kəndin tarixçəsi haqqında məlumat alacaq bu axsaqqallardan və başqa bir bu kəndin, İvanovka kəndinin mədəniyyətinə də yer verəcəyik. Salam əleyküm. Məleyküm salam. Necəsiz? Yaxşı, çox pis deyil. Pis deyilsiniz, yaxşısınız. Hə, yaxşı. Nikolay dayı, Azərbaycanca azmaz da olsa anlayırsınız da yəqin ki. Əlbət ki. Neçə yaşınız var? Mənim 77. 77 yaşınız var. Demək olar ki, İvanovka kəndinin yaşlı insanlarından birisiniz. Hə, çox, uşağından. Çok gözəl. Burada gözünüzü açmışsınız, burada doğulmuşsunuz, burada da qocalırsınız. Atam da burada, anam da burada, hamısın. Çok gözəl. Bax, tarixi necə xatırlayırsınız? Yəni, sizə atalarınız, babalarınız İvanovka kəndinin tarixindən necə danışıblar, necə bura gəlmişsiniz, necə köçmüşsünüz bura İvanovkaya? O, biz bilmirik, o qabaqda olub, sifta, predki naşı, çatud priyəxəli. İlk olaraq bizim ata-babalarımız bura gəlib məskunlaşıb burada yaşayıblar. Birinci İvanın adı ilə bağlı olaraq, buranın adını İvanovka adlandırıblar. Burada bizə göstərilən qayğını görüb, elə burada da məskunlaşmışıq. Azərbaycanda bizə göstərilən qayğıdan, hər şeydən razıyıq. Yəni, burdan razısınız da, heç bir narahatçılığınız yoxdur. Yox, yox, yox. Baxmayaraq ki, Azərbaycanın ərazisidir, amma özünüzü tam doğma olaraq hiss edirsiniz. Nədən? Yəni, baxmayaraq ki, Azərbaycandır, amma özünüzü çox rahat hiss edirsiniz. Zaralı yoxdur, biz
sabılamıyoruz. Biz Rus'tu, bu Azerbaycan. Burada elinçik yoktu. Hamsın birdi. Prezident de bile deyip. Bizde ayrı adam yoktu. Kim yaşıyor burada? Hamsın Azerbaycan milleti. Azerbaycan adamdı. Maşallah. Bak burada görürüm ki sizde sakal var. Ha. İvanovka'da yaşlıların hamısı sakal saklayır böyle. O bilirsin. Ha. Elbet ki. Elbet ki. Çünkü biz zaten ne bileyim meşete gidiyoruz. Ona göre biz sakal olmalı. Da sveti idilleri. Ona göre sakal saklıyoruz. Siz Allah'a inanırsınız. Elbet ki. Elbet ki. Özünüzün ibadet günleri var. Elbet ki. Salam aleyküm. Здравствуйте. Ay sağ ol. Necəsiz? Babat, хорошо, подходящее. Babat. Babat, подходящее, да. Çok güzel. Да. Adınız nedir? Ha? Adınız? Василий. Василий. Василий Терентьевич. Василий дай. Ha. Ay sağ ol. Василий дай, sizin neçə yaşınız var? 75. 75. 75 yaşınız var. Да, 75. Siz tarixi necə xatırlayırsınız? Bizim dədə babalarımız Rusiyada yaşayanda orada taxtadan ikona düzəldildi ki ona sitayiş edilsin. Ancaq biz ona deyil, bir olan Allaha sitayiş etdik. Biz ancaq bir olan Allahı tanıyırıq. Bir Allahı. Bir Один Бог. Они деревянные, мы не признаем. O ikonaları qəbul etməyən dədə-babalarımız Yekaterina tərəfindən Rusiyadan çıxarıldı. Ona görə də bizim qohumlar bura, Azərbaycana gəldi. Azərbaycanda da onları doğmaları kimi qəbul etdilər. O vaxtdan da biz burada bir ailə kimi yaşayırıq. Babam, atam, mənim özüm, uşaqlarım da burada doğulub. Biz ancaq Allaha sitayiş edirik. İsa Peyğəmbərə müraciət edirik və o bizi qoruyur. Quranda da yazılıb ki, donuz əti yemək haramdır. Bu bizdə də belə yazılıb və biz də donuz əti yemirik. Biz əsl xristiyanıq. Mənim atam 80 il, mən də 75 il burada yaşamışam. Amma indiyə dək heç vaxt azərbaycanlılar tərəfindən təzyiq altında qalmamışıq. Burada həmişə bir-birimizə doğma qardaş münasibətində yaşamışıq. 75 ildir burada yaşayıram, hələ xatırlamıram ki, nə vaxtsa hansısa azərbaycanlı bizə ağır söz desin və ya təzyiq etsin. Çox gözəl. Minnətdaram. Təşəkkür edirəm. Sağ olun. Allah sizə can sağlığı versin. Yaşayasınız İvanovkada xeyirli olaraq. Я работаю здесь пресвитером в селе Ивановке Малакан. Малакан. Но не другое исповедование. А пресвитер это как называется, как вот по азербайджану молла. Вот так. Молла да бу. Ай, машаллах. Молла Василий. Василий Теренч, да. Молла Василий. Молла Василий и Николай дайы. Hörmətli tamaşaçılar, həqiqətən də hər yerin gözəl bir xüsusu var. İvanovkada da biz bu aqsaqqalları tapdıq. Həqiqətən də böyük bir fəxr hiss elədim ki, belə bir aqsaqqallar hələ də İvanovkanın üstündədirlər. Hələ də gənc nəsli, demək olar, cavanları marifləndirirlər. Necə ki, Molla Vasili kimi. Və biz hələ İvanovkada səyahatimizi davam edirik. Hələ İvanovkanın çox mədəniyyətlərinə biz yer verəcəyik. Hələ ki, gözləyin. Daha farklı bir folklor İvanovka'da az sonra. Yeah.
Hələ siz Malakan Vyacheslav Paninin Müslüm Magomayevin repertuarından Azərbaycan mahnısını dinleyin. Malakan olasan, belə Azərbaycan dilində oxuyasan, vallah halal olsun. Əziz anam Azərbaycan, sənə bağlıyam Azərbaycan. Ömrümün mənasısan, qardaşlıq dünyasısan, anamın anasısan Azərbaycan. Ömrümün mənasısan, qardaşlıq dünyasısan, anamın anasısan Azərbaycan. Baharlı yurdum Azərbaycan, çinarlı yurdum Azərbaycan. Sənsən eşqim zəfərim, çağlayan kür həzərim, günəşli al səhərim Azərbaycan. Elə Malakanlar öz milli mahnılarını oxuyub qurtarmışdı, təşəkkür edib ayrıldım. Başladım yenə İvanovkanı gəzməyə. Dedilər ki, bu qapıda tək-tənha yaşayan bir nənə var, adı Nastyadır. Sırf sənin üçün sevimli yeməklərindən biri olan lapşa bişirir. Yəni bizim mətbəxtə ona əriştə deyirlər. Könlünü qırmadım, təşrif etdim Nastya xala gələ. Baxdım, 70 yaşlı Nastya xala əməlli başlı mənə görə səfərbərliyi elan edib. Dedim, nənə, nənə, can nənə, vallah lazım deyil əriştə. Bu istidə əriştəni, yəni lapcanı yiyib üyütmək də var, əziyyət çəkmə. Dedi, sunuq, это все ради тебя. Yəni, hər şey səyya üçündür. Nəysə, lapşanın bişməsini gözləmədim. Biraz Nastya xala ilə söhbət edib düzəldim yoluma. Allah canını sağ eləsin. Ay, Nastya xala! Bəli, onların öz adətlərini bu qədər qoruyub saxladıqlarına adamın həsəd aparmağı gəlir. Nə vaxt baxsan, geyimləri əyinlərində, qarmonları əllərində, mahnıları da ki, dillərində. Onlar oxuyub oynamaqlarında olsun, biz də sizə elə bu anda hələlik deməyimizdə. Həmişə kimi bir saatin tamamında sizinlə sağollaşmağa məcburuq. Deyirlər ki, cənnət görmək istəyən Azərbaycana gəlsin. Biz özümüz elə cənnət məkandayıq, bu şansı dəyərləndirmək lazımdır. Sizə qalan yalnız gözəl rayonlarımıza baş çəkməkdir. Elə isə niyə durmusuz? Yalnız 173 kilometrlik məsafəni qət etmək lazım gəlir. Vəssalam, şüt tamam. Yox, əgər vaxtınız və imkanınız yoxdursa, gələn həftəni yenə də bizi gözləməkdə olun. Mütləq nələrləsə sizi tanış edəcəyik. Amma arxamızca bir yaxşı yol deməyi unutmayın. Səyyah hələ İsmailı yollarındadır.